Değerli izleyicilerim, hər vaxtınız xeyir. Bugün sizə çox az ərzaqla, ləzzətli bir pranik hazırlayıram. Yeni il süfrələrinizi bəzəyə bilərsiniz bununla. Və uşaqlarınız məktəb tətilindədir. Onların da ağzı şirin olsun deyə bişirək. Bir yumurta götürürəm. Üzərinə bir çimdik duz. 50 gram kərəyağı. Bir xörək qaşığı. Bal varsa bal, yoxdursa mürəbbə ilə də əvəz eləyə bilərsiniz. Onda 2 xörək qaşığı əlavə edərsiniz. Bir az əzişdirək. Üzərinə şəkər kirşanı əlavə edirik. Bu da 50 qramdır. Yoxdursa kofe çəkən maşında şəkəri öyüdürsünüz ki, tez qarışsın. Baxın, belə qarışdı, kifayətdir. İndi isə üzərinə un əlavə edəcəyik. Unumuz 200 qramdır. Bir xörək qaşığı üzərindən götürün. Qalanın hamısını əlavə edə bilərsiniz. Və qabartma sosu əlavə edirik. Bu da yarım çay qaşığından bir azacıq çoxdur. Yarım çay qaşığı da əlavə edə bilərsiniz. Heç fərq etməz. İndi bunu yaxşıca belə qarışdırırıq. İndi isə bir balaca yoğuraq. Xəmirimiz baxın bu cürə olacaq. Əlbəttə ələ yapışmayan, bu cürə çox bərk basanda dağılan bir xəmirdir. Amma ki yaymaq mümkündür, forma vermək mümkündür. İndi bunu bir paketə yerləşdirəcəyəm. Görürsünüz yumşaqlığını. Bir paketə yerləşdirib qoyuram soyuducuya. 15-20 dəqiqə qalsın. Həmişəki kimi resept videonun altında yazılır. Mən az hazırlayıram. İstəsəz 2 misli qədər hazırlaya bilərsiniz. 20 dəqiqədən sonra çıxardım. İndi onu iki yerə böləcəyəm. Mən iki rəng eləmək istəyirəm. Bu iki rəng, ikinci rəng deməli kakao da ola bilər. Mən darçınlı eləyirəm. İkinci yarısını əzdim. Üzərinə bir çay qaşığı darçın əlavə edəcəyəm. Darçın qurudur. Xəmiri qurudacaq. Ona görə bir əlimi istadıram. Baxın, indi qatlayacağım. Sonra gəlib əlimi istadı. Gəlib bunu bir balaca yoğururam. Tam yox. Belə mərmərə oxşasın. Digər ağ qalan hissəni də parçalara bölürəm. Bu sizin deməli pranikinizin və ya peçenyanızın heç fərqi yoxdur. Pranik kimi də eləmək olar, peçenya kimi də eləmək olar. Qoz boyda kürəciklər elədim və üstünü örtdüm ki, qurumasın. İndi xəmirimi yayıram. Görürsünüz nə gözəl bir xəmirdir. Qozdan istifadə edəcəm. Burada qoz, quru meyvə, marmelad, ürəyiniz istəyən deməli ərzaqdan istifadə edə bilərsiniz. Belə düzürəm. Keçən videoda sizə göstərmişdim. Bir dəzgah almışam xəmir üçün, peçeni hazırlamaq üçün. Ondan istifadə edəcəm. İndi yumruları üstündən biraz basıram. Qoyuram qozun üstünə və həmin dəzgahla buna forma verəcəm. Çox rahatlıqla baxın bu cürə peçenyələrimizi və ya biraz da qalın etsəniz və içərisinə pavidla qoysanız bu çox gözəl, hər halda xəmiri də ona uyğundur, ballıdır. Yeni il pranikləri ola bilər. Yığırıq soba tavamıza. Sobanı 180 dərəcəyə salın. 10-12 dəqiqə bişir. İndi kimin o formadan yoxudursa, dəzgahdan yoxudursa, qalan xəmirdən göstərirəm necə eləmək olar. Xəmiri belə uzun sov eləyin. Üstündən bir balaca əzin, yayın. Sonra istərsəniz çöplə, istərsəniz bıçaqla, istərsəniz çəngəllə buna belə bir forma verin, şəkil verin. Yenə də qozdan istifadə edəcəm burada. Dediyim kimi istədiyiniz ərzaqla hazırlamaq olar. Adicə marmeladlarla çox gözəl yeni il peçenyələri hazırlaya bilərsiniz. Baxın, bu cürə yumurluyuruq. Vəssalam. Biz buna oxşar bir kanalda olub məndə belə bir video. Onu çəngəllə eləmişdim. Onun xəmiri daha yumşaqdır. Burada xəmir bir azıcık başqadır. Amma çox ləzzətli xəmirdir. Darçınla məsləhət görürəm. Hazırlayın. Xoşunuz gələcək. Onu da indi bura yerləşdirəcəm. Qıralar açılmasın deyənə bir balaca bastım.
Buza 15 dəqiqəyə hazır olur. Baxın bu cürə. 15 dəqiqə o cürə baxın qızarmış olacaq. Lakin yumuşaq, içindəki qoz da belə adama çox ləzzət verir. Onu da deyim ki, xəmirə bir çimdik hilə əlavə eləmişəm. Vanildən istifadə etmədim mən bugün. Bu da yumurladığımız, formasız hazırladığımız kurabiyemiz. Hamınıza can sağlığı arzu edirəm. Ruzu bərəkətiniz bol olsun. Bütün dərdi bəlanız köhnə ildə qalsın. Özünüzə ancaq xoşbəxtlik, sağlamlıq və bərəkət aparın. Gələn videolarda görüşmək üzrə. Like etməyi, paylaşmağı yadınızdan çıxarmayın. Şərqə xanımdan bugünlük bu qədər. Xudafiz.